zaten hani gece saat 3'tü. Neçe yaşın var sen vatan? Neçe yaşın var sen? 10 yaşın var. Sen de sardaydın, nereden geldin sen? Kardeşimi aktarırsan. Kardeşini aktarırsan? Yok. Ara gidin biz kardeşim, bilmiyorsan. Kardeşinle çıkmıştın ya sen evden. Sen? Kardeşimle gidip bilmiyorsan. Ara gidip bilmiyorsan. Bas evden sizi aktarmırlar. Bas atan anan sağlık. Bir telefonu yok mu senin? Adın ne senin? Sen. Kim? Ravi. Görün nece insanlar var ya. Bu valdiyenler neter valdiyenlerdi ki evladından ötürü bunlar bir gram bile narahat değil. 10 yaşında bir uşağı bırakasan çöle, koyasan çölerde gece saat 3'tür. Aynı başı yok. Yalın kat kolsuz köyüne hava soyuyor, ayağında şakıyor. Düz diye yaydı ama yine de hava soyuyor. Öyle olmaz ki. Bunlar ne cür insanlar, ne cür valdiyenler, ne ter ata anadılar bunlar. Bir ata ana bir valdiyen uşağına göre narahat olmaz mı? Seni sen öyle ara çıkmıştın, ara gitmiştin sen. Şehirde haradaydın? Şehirde haradaydın sen? Ne? Kardeşini aktarırım yoktu. Kardeşini aktarırsan ne bildiğim yoktu. Ara gitmiştin şehirde kardeşini. Kardeşini? Ha. Öpmemiştim. Ve şimdi sen bu Şamak'ın kaynatar geldin çıktın. Haradan geldin? Şamak'ın ha. Dostum buraya geldi. Dostun getirdi. Evet. Sen Kozasan'da 100% Kozasan'da bir insanda kaldığın yerdi. Sahil restoranın yanında kalırsan. Evet. Ev bizi tanıyorsan da. Dehşetti, dehşetti. Böyle bir şey ben görmemiştim. Herkese. Sen sanki bu atıra, anıra, bunlar ne kadar adamdılar, maraklanmıyorlar ki bu uşak çölde kaldı, bayında kaldı. Bunlar fikirleşmiyorlar ki 10 yaşında bir uşak çölde bu vakti gece saat 3'te haradadır, ne yiyir, ne içir, neyle meşguldur, ne iş görür. Göz yağmurlarıyla bir gün göçtün gittin, inanamadı. Allah özü kömür olsun bala sana ne diyeyim. Şimdi ben seni bugün apardım. Elə bil ki apardım bugün ben seni evimizə. Sabah yine çıkacaksan belə bu vaxtı. Ha? Getmeyeceksin daha hiç. Getmeyeceksin. Gece vaxtı, gece saat 3'te. Görürsen her cür insanlar var şöyle. Bak. Her şey olabilir. Yola çıkarsan, maşın vurabilir. Senin 10 yaşın var, sen hala uşaqsan. Senin bu saatte, gecenin bu saatinde saat 3'te çölde olan vaktin değil. Senin yaşında uşaklar akşam saat 9'dan 10'dan yukarı evlerinde yatırlar. Bir de böyle şeyler eleme. Yakşı öyle tam. Hürmetli izleyiciler, hürmetli dostlar. Demek Şamak'ın kadar geçtiğim vakti gece saat 3'tü. Abi 4'de işlemiştim. İşlemiştim 5'de. Demek orada bu uşakla rastlaştım. Adil abimdi. Gece saat 3, 4'de 5'de işlemiş radelerinde. 10 yaşında bir körpə uşağın çöldə olması həqiqətən də nə bilim özü də ağlayır tək başına deyir qardaşım axtarım bunun valideynləri özü valideyndir ki bunlar bu övladları ilə maraqlanmıyorlar hər nə olursa da olsun 10 yaşında bir körpə uşağın 10 yaşında bir uşağın sən burax çölə gecə saat 3-də 4-də rahat evində yat nə tavırdır mən başa düşə bilmirəm siz qiymət verin siz qiymət verin
qiymət verir ki, yəni bu saatda 10 yaşında uşağın, köpə uşağın çöldə nə işi var? Sən gülüncə güllər açar, gül pəmbə, bülbüllər az qalmışıq çatırıq. Sahil restoranında şadlıq edir də. Yatmışsan? Abi. Hayır abi. Yatmışsan otan. Çatırıq edir. Sahil restoranın yanında da evlisən. Kiraya qalırsın orada. Ha? Neçə nəfər var evimizdə? Kimdən qalırsın? Atan, anan, sən, qardaşın, bacın var. Bacım da var. Neçə bacım var? İki dənə bacım var, iki də qardaşsız ha? Üç dənə qardaşsız, beş dənə. Bu da sahil. Buradan girirsin içəri. Buradandır. Dudağında son bir türkü, gül pembe hala hep seni söyler, seni çağırır gül pembe. Bu ne sahnesi? Harada sizin kapınız? Burada. Ha? Burada. Burada. Nasıdır? Bu. Ha, bu kapıdır. Ha. Burada kalırsan sen. Ha, alın şunu. Sağ ol canım, sağ ol. Git. Bir de küçüğe gece vakti bu vakti kalma. Yaksın öyle sağ ol. Git, git, git öyle kalma. Sağ ol. Deməli, hörmətli izləyicilər, Vabili biz gətirdik. Deməli, bu sahil şadlıq evin yanından bir xeyli içəri girəndən sonra bir sınıf salxaq bir qapı var burada. Dedi, burada evimiz və orada düşdü. Yəni, düşüddüm evinə qədər. Yəni, indi buradan qaydıram. Buradan, yəni, belə o övladlarına biganə yanaşan valideynlərə demək istəyirəm ki, yəni, yazıqlar olsun sizə ki, 10 yaşında bir uşağı istismar edirsiniz, uşağı məcbur edirsiniz, pul yığmağa çıxardırsınız, küçələrə dilənçilik elətdirirsiniz. Yazıqlar olsun sizə. 10 yaşında bir körpə uşağın zəhməti ilə dolanırsınız. Ayıb olsun sizə, ayıb, ayıb. Həqiqətən də bu ayıbdır. Ayıb bir işdir. Yəni, bir valideyn olaraq mənim sizə, nə bilim, deməyə söz tapmıram. Bu qədər biabırçılıq olmaz. Bu qədər haqsızlıq olmaz. Heç olmasa, bir valideyn olaraq narahat olun ki, mənim uşağım harada qaldı, saat 4-də işləyir. Bu saatda uşaq çöldə, bayırda ola bilər, olmaz. Çox təəssüflər olsun ki, bu iki günlərlə nasıl işləyəcək. Gördüyünüz kimi, 10 yaşında bir körpə uşaq, yəni, buraxılıb küçələrə, dilənçilik elətdirirlər. Özləri də nə valideyn var, nə bir şey var. Uşaq da yalan danışır, qardaşımı axtarıram, nə bilim, nə ilə. Halbuki, tək başına idi, heç kim də yanında yox idi, özü də ağlıya oturmuşdu Şamaxinkada. Gələn də soruşurdu, gedən də soruşurdu, heç kimə də cavab vermirdi. Bəlkə də mənə də cavab verməyəcəkdi. Mən maşınla olduğum üçün ona dedim ki, mən səni gəl aparım evinə. Uşaq biraz sevindi və gəldi, yaxınlaşdı, əyləşdi maşına. Mən də gətirdim onun evlərinə qədər düşürdüm. Düşüb valideynləri ilə də bilməsə, valideynlərini bilmişsiniz deyəcəkdim, amma nəsə, geç saat olduğuna görə yəni, məcburən düşmədim.